Ahəng Psixologiya Rehabilitasiya və İnkişaf Mərkəzi artıq fəaliyyətdədir. Mərkəzdə bütün yaş qrupları üçün fərdi və qrup konsultasiyalar keçirilir. Psixoloq, yaşam koçu, loqoped, müalicəvi masaj, defektoloq, psixopedaqoq, yoga dərsləri keçirilir. Həftənin 6 günü saat 9-dan axşam 19:00-a kimi fəaliyyət göstəririk. Bundan əlavə onlayn konsultasiyalar və onlayn təlimlər keçirilir. Mərkəzdə Ahəng Qadın Klubu fəaliyyət göstərir ki, burada ginekoloq, psixoloq, yaşam koçu, yoga müəlliməsi ard-arda təlimlər keçir. Proqram bir ay ərzində həyata keçirilir. Həmçinin hər həftə 5-ci gün ödənişsiz psixoloji, loqopedik diaqnostikalar keçirilir. Mərkəzin rəhbəri ailə uşaq psixoloqu təlimçi Əmrəslanova Müsaidə xanımdır. Hər kəsi Ahəngdə gözləyirik.